Hər vaxtınız xeyir dostlar. Polşaya dil bilmədən gəlib işləmək olarmı? Bəli olar, amma bu işin növündən və işə götürənin tələblərindən asılıdır. Ən çox fiziki və sadə işlərdə dil bilməyənləri işə götürə bilərlər. Məsələn, zavod fabriklərdə qablaşdırma, çeşidləmə, ambarlarda yükləmə, boşaltma, tikintidə inşaat materiallarının daşınması, bərkidilməsi, kənd təsərrüfat işlərində meyvə və tərəvəz yığımı və s. Ancaq dil bilməyəndə rəhbərliklə ünsiyyət, eləcə də təhlükəsizlik qaydaları ilə tanış olmaq və sənədləşmədə problemə çevrilir. Bu kimi işlərdə az da olsa rusca bilmək köməyinizə çatacaq. Çünki işçilərin əksəriyyəti Ukrayna və digər postsovet ölkələrindən gələnlərdir. Yerli dili müəyyən qədər bilmək sizin maaşınıza və ya daha yaxşı iş tapmağınıza da kömək ola bilər. Əgər usta kimi gəlirsinizsə, o zaman polyak ya rusca azı B1 səviyyədə tələb olunacaq. Daha yüksək ixtisaslı işlərdə, maliyyə, IT və s. bu kimi işlərdə isə ingiliscə heç olmasa B2 səviyyədə olmalı. Üstəgəl Polşada təhsil almış olmalısınız. Nəzərə alaq ki, Azərbaycan vətəndaşının Polşaya iş vizası ilə gəlişi aylarla çəkən prosesdir. O zaman bu müddət ərzində sizi polyakca ya heç olmasa rusca öyrənməyə nə mane olur? Əgər sizin Polşada iş və təhsillə bağlı hər hansı bir sualınız varsa, videonun altında WhatsApp nömrəm var, ora yaza bilərsiniz.